Hər biriniz bilirsiniz ki, biz vətən sevənlərin, şəhid ailələrinin, qazilərinin yanında olan bir cəmiyyətik. Bugün bir iş adamı bizə müraciət elədi. Ömər Dəmir Yumruğu özü belə təsis edir və vətəni sevən qazilərimizə, vətən uğrunda döyüşən oğullarımıza qiymət və dəyər verir. Bugün dəmir yumruq simvolunu vətən döyüşçüsü, 1-ci Qarabağ müharibəsinin iştirakçısı, veteran və Dəmir Yumruq Alfa Cəmiyyətinin saytında şöbə müdürü, Qanun Info Az saytının rəhbəri Arif müəllimə təqdim etməyimiz üçün göndərir. Biz də Ömər müəllimin adına bu dəmir yumruq simvolunu bizim vətənpərvər qardaşımız Arif müəllimə təqdim edirik. Mən də Ömər müəllimə öz təşəkkürümü deyirəm. Çox sağ olun ki, bizlərə dəyər verdiniz Ömər müəllim. Dəmir Yumruq Alfa Cəmiyyətinin şöbə müdiri olaraq və eləcə də Qanun Yolu Kliniklər saytının rəhbəri olaraq Ömər.